Dünya Azərbaycanlıları Konqresi və Beynəlxalq Diaspor Mərkəzi çərşənbə axşamı Beynəlxalq Mətbuat Mərkəzində Şuşanın işğalının 20-ci il dönümü ilə bağlı dərimi masa keçirib. Çıxış edənlər erməni işğalında olan torpaqların azad edilməsinin yolunu müharibədə gördüklərini, xalqın müharibəyə hazır olduğunu bəyan ediblər. Beynəlxalq Diaspor Mərkəzinin rəhbəri İsmail Ağayev bunu xalqın işğal günlərini yox, düşmən üzərində qələbə gününü qeyd etmək arzusu ilə izah ediblər. Azərbaycanın hərb yolu ilə torpaqlarını azad etmək istəməsinə beynəlxalq güclərin də maniyə olduğu deyilib. Beynəlxalq güclər Ermənistanı dəstəkləməkdə ittiham olunublar. Torpaqların işğaldan azad edilməsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələr 10 illərdir yerinə yetirilmir. Qarabağın azad edilməsini əngəlləmək üçün son illər İrandan bu torpaqlara erməni köçü başlayıb. Bu fikirlər də dəyirmi masada səslənib. Durumdan çıxış yolu kimi iqtidar da daxil olmaqla cəmiyyətin bütün təbəqələri, vətəndaş cəmiyyəti institutları arasında dialoq qurulmasının, dünyadakı Azərbaycan diasporalarının aktiv təbliğat fəaliyyətinə keçməsinin vacibliyi qeyd edilib. Şəhid ailələrinin, müharibə veteranları və əlillərinin problemlərini həll etməyin gərəkliyi önə çəkilib. İndi səsimizi Fahir müəllimə qeyd edərik ki, kimlər eşidəcək, kimlər eşitməyəcək bilmirəm. Bir də haral çəkərdik, bütün Azərbaycan qadınlar, uşaq qadınlar ardından gəldik. Daha təsdi. 20 il dözmək olmaz. 20 il səhv eləmək olmaz. 20 il danışıq aparmaq olmaz. Qarabağ müharibəsi əlillərinin problemləri həll olunmadığı, məmurun əlili incitdiyi bir cəmiyyətdə qələbə uqatının olmadığı iddia edilib. Böyük qələbə üçün vətənpərvərlik təbliğatının gücləndirilməsi, telekanalların əyləncəli verilişləri efirdən yığışdırması təklifi səslənib.